26 iyun Silahlı Qüvvələr günündə Bakının Nərimanov rayonunda yerləşən milli qəhrəman Albert Aqarunovun heykəli ziyarət olunub. Veteran tankçılar ölkəmizin ərazi bütövlüyü və torpaqlarımızın müdafiəsi uğrunda şəhid olmuş vətən övladlarının xatirəsini bir dəqiqəlik sükutla yad etdikdən sonra Aqarunovun şərəfli həyat yolundan danışaraq onun döyüşlərdə iştirakını bir daha xatırlayıblar. Bildirilib ki, ölkəmizdə yaşayan digər xalqların nümayəndələri kimi Yahudi əsilli bu qəhrəman da Azərbaycanı öz vətəni bilib və həyatını onun müstəqilliyi, suverenliyi uğrunda fəda edib. Bu günləri biz, bizim tankçı dostumuz, bizimlə bir yerdə döyüşən Albert Aqarunovun heykəli önündə Azərbaycanın ordusunun 106 illiyini qeyd eləməyə gəlmişik. Mən bu günləri bütün hərbiçilərimiz başda, Baş komanda İlham Əliyev olmaqla generalları, zabitləri, qaziləri və bütün veteranları təbrik edirəm. Şəhidlərimizə də Allah rəhmət eləsin. Günlər çox möhtəşəm gündür, azad Azərbaycanda keçirdirik. Bizim arzuladığımız həmişə Qarabağda keçirməyi bu bayramı, arzumuz qəbul olundu. 1918-ci il iyun ayının 26-sında Azərbaycan ordusu təsis olundu. O vaxtdan uzun müddət keçib, ordumuz güclənib, ordumuz artıq öz zəfəri ilə sözünü deyib, var olsun Azərbaycan ordusu, başda Azərbaycan xalqı olmaqla Azərbaycan xalqını təbrik edirəm, ordu günü münasibətilə əsgərlərimizi təbrik edirəm, vətənin keşiyində durublar. Milli qəhrəmanın abidəsi önünə gül dəstələri qoyulub. Qeyd edək ki, 1-ci Qarabağ müharibəsi zamanı könüllü olaraq cəbhəyə yollanan Albert Aqarunov 1992-ci ilin may ayının 8-də Şuşanın müdafiəsi uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub.